Hamın bildiği kimi Türkiyədə baş verən təbii fəlakət yüzündən minlərlə insan o dağılmış binaların altında qalıb, körpə uşaqlar. Hal-hazırda gördüyünüz kimi əlimizdə qalın paltar, əlimizdə hətta üşüyürük. Çöldə elə bir soyuq var, don var. Amma onlar hal-hazırda o torpağın, daşın, betonun altında xilas olmağı gözləyirlər. Saatlarla qalıblar orada torpağın altında, xilas olmaqlarını gözləyirlər. Və bu təqdirdə Türkiyədə matəm elan olunduğu üçün biz video paylaşmadıq. Biz də yardımımızı eləməyə çalışırıq. Hal-hazırda günün evdə olan köhnə paltarlar deyil, baxın, hamısı uşaqların təzə paltarlardır. Bunların hamısını yığırıq orada, kimisə ölçüsünə uyğun gələr, geyinər, isti geyim, əlimizdən gələn eləyirik. Onlara isti geyim lazımdır. Onlara isti geyim, yemək lazımdır. Allahdan ölənlərə rəhmət diləyirik, qalanlara can sağlığı diləyirik və yaxınlarını itirənlərə baş sağlığı diləyirik. Başın sağ olsun Türkiyə, həmişə yanındayıq. 44 günlük müharibədə necə ki bizim yanımızda olduq. Tarix boyu bir-birimizə dəstək olmuşuq, olacaq və oluruq da. Hal-hazırda hazırlıq görürük, indi gedəcək mağazadan biraz bazardımızdan alacaq. Quru yeməklər, düyü, qənd, çay, belə şeylər. İnşallah ki, bu bəlanı da atadarıq. Bu arada mən bir dua eləmək istəyirəm. Bu zəlzələ duasıdır. Deyir, Allahım, önümdən, arxamdan, sağımdan, solumdan, göydən, yerdən gələn bəlalardan bizi qoru, ya Rəbbim. Bizim əgər hansısa bilib-bilmədən günahlarımız varsa da günahlarımızı bağışla. Bizi bir addımda olsa ədalət yolundan azdırma, ya Rəbbim. Bizi pis insanlardan, lənət olmuş şeytanın fətnə fısalından uzaq verir, ya Rəbbim. Qeymlər? Əlbəttə ki, bu insanların orada əzab çəkmələrinə baxmayaraq, bir çoxları bundan fürsətdən istifadə edirlər. Deməli, o göndərilən yardımları yağmalıyırlar, türk dilində desək belə, yəni onları mənimsəməyə çalışırlar. Fürsətdən istifadə edib o binaların altına girib, o kimsə mağazalarını yarıb aparan insanlara da ağır olsun deyirəm buradan. Ən azından bu olan zəlzələdən bir nəticə çıxadığı insanı olur. Bil ki, sabah sənin də başına gələr o, bilər o. Hamımızın başımıza gələr. Bugün biz burada sağ-salamat durmuşuq. Bir saniyədən sonra nə olacağını bilmirik. Ona görə də hamını, izləyicilərimizin hamısını bu yardım kampaniyasına çağırırıq. Hal-hazırda biz gedirik, üstündən üç gün keçir həmin hadisədən. Mən mamam xəstələnmiş deyə rayona getmişəm. Axşam gecə gəlmişəm. Gecələ hazırlaşdıq ki, sabahları inşallah biz də gedək yardım kampaniyasına qatılaq. Bir çoxları bu yardımlara qara gətirirlər ki, 100 milyonlarla nə bilim mən, yardımlar var, paltar göndərə bilər. Bunların hamısı kimə lazım olacaq. Amma unutmayaq ki, orada 10 milyondan çox insan yaşayır. 100 minlərlə insan orada torpaq altında qalıb. 100 minlərlə insan çöldə, soyuqda qalıb, az qalıb. Onların bu dəqiqə hamam yox. Yumağa məsələ yeri yox. O paltarı birini mən verdim. Geyindi, çirkləndi, onu yumağa yeri yoxdur. Onu atıb başqasını geyinəcək. Yəni bu, onlar bir yer olana kimi sən elədiyini elə. Burada bir məsəl var. Peyğəmbərimiz bu günləri görür ki, bir qarışqa qoşaq gedir. Deyir, ey qarışqa, deyir, hala tələsirsən belə? Deyir, uzaq bir vilayətdə mənim nəslimdən olan qarışqalar yanırlar. Meşə yanır, orada mən ora tələsirəm, onlara köməyə qasırım. Deyir, sən bu gedişlə oraya geç ata bilməzsən axı. Deyir, ən azından deyir, mən zəhd edirəm ki, gedişlə ata bilməzəm də, İmanım yanmasın ki, mən zəhd eləmədim kömək eləməyə. Ona görə də hamınızı zəhd eləməyə çağırıram. Bütün Azərbaycan xalqını, bütün türk xalqını, bizi izləyən bütün türk xalqını, Özbəkistan, Tatarstan, Tacikistan, sağ olsun, televiziyada izləyirik, hamısı eləyirlər.
Türkmenistan, bütün her birisi, fərqi yoxdur. Türk milleti olmasın, insanlık borcunu yetinmek için diğer milletlerde, haricilerde, İtalya, Amerika, hamısı köməkliyi eləyirlər. Yani sabahsız günler bu, hamının başına gələ bilər. Ona göre de köməyimizi əsir gelmeyin. Getdi, çatdı, çatmadı. Sən elədiyini elə, sən yardımını elə. Bu təbii fəlakətdir və bu bir imtihandır. İnsanları, belki de Allah'tan insanları bir araya toplamaq için bir imtihandır. Kim dost, kim düşmandır, kim nə fikirləşir, kim nə fikirləşmir bir imtihandır. Ona göre de bu imtihanda biz de iştirak eləmək istəyirik. Değerli dostlar, bütün Türk xalqına başın sağ olsun deyirəm. Allah yardımcılar olsun, Allah bir daha ağır acı göstərməsin. Bu da keçəcək, çətin de olsa keçəcək. Öz xalqıma da təşəkkür edirəm. Hər televiziyaya baxdıqca, hər gürür duyuruq kanallara baxdıqca kövrəlirəm ki, necə ki 4 günlük müharibədə biriydik, bugün də biriyik. Allah xalqımızı təşəkkür edirəm. Allah milletimizi korusun, Allah Türk dünyasını korusun. Aa. Çok sağ olun dostlarım. Abi bunlardan onun cini de var bak. Bunların cini. Sen de tavsiyemler de cini de şey var. Alsın cini var. Koydun mu orada? Cibine koy, onu koyma, tökülecek. Ona da koy, hatta kime de koy. Başka bir zaman. Yani kime de koy, yani kim kapan da ağzını alsın. Katın o katın. Bunlar da onun cibine koy. Onu da uşaqlara koy. Bunlar uşaqların cibine koy. Bak, bunu da koy. Gör var mı? Cibi var mı? Cibi yoktu. Yok. Kırmasın cibi var, onlara koy, uşaqlar da koyar. Değerli izleyicilere bakın, böyle kuru payoklar göndermeye lazım ki yolda harap olmasın. Düğüdü, makarondu, mercidi, vermişildi. Değerli izleyiciler, Müslüman ülkesi olduğu için yani bakırıq ki burada donuz eti olmasın. O üstünü oxuduq. Siz de oxuyabilirsiniz. Burada yalnız mal etidir. Bəs burada ədvalardır. Gördüğünüz gibi soğan, tuz. 10 dənə də ondan götürür.
sayda koy oradan. Ve o tarafta solundan. Başka çay koy, değil mi? Ha, Adana'da da sayılır. Gördüğünüz kimi hamı bir nəfər kimi bu boyda yardım gətiriblər. Yorğan, döşək, hər bir şey. Səhər keçək. Allah xalqımızı qorusun, Allah. Hər kim ki kömək eləyir, Allah kömək olsun. Baxın, görün nə qədər yorğan, döşək, hər bir şey var burada. Seçin, hə? Razım olun. Atalar verin, qida çağırı, papə çağırı. Qidadır bu, qida. Paltarlar çağırı. Paltarlar. Qida çağırı. Qidanı çağırı, para. Hə, göt qidalar çağırı. Ərzak sağa, papə sağa. Görsünüz nə qədər yardım yox olur. Hələ içəri bakışı doludur. Sağ tərəfi. Bura aşağı. Qidalar sağ tərəfə, paltarlar sol tərəfə. Bura, qida bu tərəfə. Bura gəldim, bura, qida bura. Qidadır. Hamı bir nəfər kimi, gördüyünüz kimi iş başında. Qida bura sağ olun. Qidadır. Qida buradır. Ya bismillah. Allah razı olsun. Allah köməkləri olsun, Allah. Ölənlərə rəhmət. Qalın qarabda var mı? Qalın. Yemək, yemək, yemək şeydə. Ərzat, değil mi? Qida lazım bakalım var. Ayağım var, ben yoxdur. Qalın, qalın. Könüllü olaraq burada hamı qab qarmağa da kömək eləyir. Biz də indi cəhd eləyirik ki, kömək eləməyə. Öncə sizə görsəydim, baxın, Allah xalqımızı var eləsin. Allah Türk xalqını var eləsin. Görün, nə qədər qida yığırız. Bunun hamısı qidadır. Ama işte boş gidecek zamanlar. Ama bak bu başka mama almaz zaten. Kardeş. Kap karma için bize kömek elemez diri. Könül olarak. Ne için? Kap kar girmek için kömek elemez. Lazım değil kömek. Burada ihtiyaç oluyor. Orada lazım değil diri. Evet, gel tamam. Gel sen. Orada bir kelime olur. Gel. Gör harda lazım bak. Gör bu gir de oradan kömeye gir denen harda cemaat edir yani sen de öyle. Bakın değerli izleyiciler, gördüğünüz bu bunların hamısı yardım için yığılıb, hamısı qab-qarılıb, artık trailerlə yığılacaqdır və ya təyyarə ilə hamısı çatdırılacaq inşallah Allah'ın köməkliyi ilə. Bir belə burada hamısı ərzaqdır. Pampers, pampers mi var? Yok, pampers değil. Pamuk falan. Burası ne? Bir 28'e git, yemek al.
Afoy. Gördüğünüz kimi değerli izleyiciler, burada da gömrük kontrolundan keçir. Təhlükəli hər nəsə də varsa da hamısını bu formada yoxlayırlar. Buradan da tıra yığılır. İnşallah kim yola çıxacaqdır. Tıra yığmaq üçün de yəqin ki bu hissədən yığılır. Kardeş kənardan da yük daşımır. Bu hissədən belə bu formada keçirlər. Tıra yığırlar ve tırdan da aparırlar. Yola salırlar birbaşa. Kənardan heç kim bura yük daşımır. Zəlzələ olan yardım ehtiyac olan yerlərə. Məhəlli izləyicilər, orada kontroldan keçəndən sonra gömrük kontrolundan keçir. Keçəndən sonra bu formada artıq tıra yığılmaq üçün gördüğünüz kimi bu formada hamısı tırlara yığılır və yardım bölgələrinə göndəriləcək. Planlandan sonra hamısı gördüğünüz kimi tura yığılır ve buradan artık yola çıkacaklar. Növbeyle dayanır. Allah yardım edenlerin hamısının kömeğinde dursun. Unutmayın ki zerre kadar elediğiniz yardımın Allah əvəzini verecektir. Gəlməyiniz elə özü bir... Estağfurullah, mənim borcumdur, mənim canım da onlara qurbandır. Türk xalqla Azəri xalqı qardaşdır, onu gözə alıyorum. Bizim onlara canımız da qurbandır. Başsağlığı deyirəm, Allah onların yıllar içində gəlmiş, Allah onları değişmiş, mənim gözə alıyorum. Amin, amin, amin. Teşekkür edirəm. Allah köməyiniz olsun. Bu borcumuz, canımız da onlara, ciğerimiz de, canım da onlara qada olsun. Onlar bizim balalarımızdır, bizim qardaşlarımızdır, əzizlərimizdir. Bir ananın iki övladlarıdır, qardaş xalqlarıdır, Türkiyəyə, Azərbaycanlı. Biz qururduk ki, biz Türkiyə, biz Azərbaycanlı. Mənə gözə almaq, təşəkkür edirəm. Sağ olun. Bayram Bura. Sizinə də qurbanım, mənim balam. Təşəkkür edirəm. Təşəkkür edirəm. Allah köməyinizə olsun. Sizinə Kadınam o. Paltalar verin oraya, şöyle ne de bana. Telefon var mı? Afa. Doğru, kırıklar oldu. Kırıklar oldu. Kırıklar oldu. Kırıklar oldu. Kırıklar oldu. Kırıklar oldu. Abi sen de paltayla alın. Aynen abi.
düz, düz, düz. Haydi ya. Geçme istiyse geç. Çayları da buraya. Bu terim evet. Evet. Şu şeyler yorganları harap. Yorganlar o bacak. Yorgan o taraf. Bunu istiyorsunuz konum atın ben. Giden yolda elektrikten bazı az evadını seçiyorum. Helal. Abi bu güzel bir hasta bakacağım. Bir getirdim. Oncalar güzeldi biri. Akan. Oncalar güzeldi. Erzak koydum. Erzak var ki. Onlara koyun, onlar koyun. Hocam, arkadaş, sıra yardım edecek. Sıra var. Sağ ol. Bu da abi git lan. En iyisi de şey abi. Tamam.
Dur. Orada boş araba var. Git ayağa, git ayağa. Tamam, dur ayağa, dur ayağa. Git ayağa. Arabaları çekeyim. Kaltarları şu tarafa oğlum. Yola gel ya yüçü boşa. Burada da könüllü işleyenler için gördüğünüz gibi çay, çörek, her şey verirler. Bu da insanlar tarafından yardımdan istifade oluyor. Allah razı olsun. Kardeş burada hani çay faaliyet. Yani könüllü işleyenler için hamısına burada yardım yemek verilir, çay verilir. Yemek verilen yerde bunu göstereceğim size. Gördüğünüz gibi burada da könüllüler için böyle bir isti yemek verirler. Hamısı burada işleyir. İki gündür, üç gün, gece gündüz burada var hamısı. Hatta burada yatanlar da var. Ama onların hamısına burada gördüğünüz gibi isti yemek verilir. Yani işleri aksamasın. Tez bir zamanda bu gördüğünüz bu bunların hamısı kapkarlık göndermez. Bütün oradaki ihtiyacı olan insanlar. Ehtiyacı olan insanlara taktım bunun hamısı. Bir akşam. O da şeydi.
Drosun, drosun, onun üstünde. Şey, yaka makaka yapma. Kömelsin yatırıp pişirip vereceğiler o şeylerini. Gördüğüm kalfasız asker geldi. Diyelim bu git. Karabı var. Gıda yoktu ki. Teze gıda var. Altta var. Zaten yaxşı işləmir. O eşit olsun, sizlər tamam. Tamam. Thank you.
bu da adaptör abi. Ha, iki tunga adaptör. Yedi kalanı kaldı. Arkadaş. Adaptör abi. Adaptör. Otur şöyle bir daha aydın. Ben doğru değilim. Gelsin bura, gelsin bura. Onu gelsin. Bunu götür. Abi onu götür. Bunu götür. Onu götür. Onu götür. Köməyiniz olsun. Zahur bəy, bax, hazırda bir içəri çıxırıq. Bəli, Zahur bəy. İçində ərzaq yoxdur bunun. Ərzaq yoxdur. Arxı yatıram. Sonra proqramı verim, orada iki yoxlayacaq. Sağ ol, qardaş. Ay, tamamlar, gel köməyin. Aparım, aparım. O köməyləsin nerede?
Yücan. Əməkdaşlarının köməyindən. Bəs bu hansı təşkilatdır? O da eynidir, eynidir. Təşəkkür edirik. Sonra burada kaçmazdan gələnlər. Bax, orada yeri boşalıb, oraya yaxın. Bu maşınlar təmiyyəri üçün zaman təməli başlayıb. Bura, arabası. Götürün buraya. Yığın buraya, qardaş. Gəl arabalar. Yaxşı olardı ora qabağa, yığın bura söz arabalar. Oğlum, abi kiki götürün. Onu kafama görmüyor. Bu adamı biri görsen gitti. Hacı. Tamam, buradan üstü. Biri de. Bu kadar adamlar. Yani de askerlere de yaklaş söz verelim. Askerlere yaparım. Uşaq həmişə birincidir. Şəkər balı. Dəyərli izləyicilər, gəldik bu gün, səhər tezdən gəlmişik, artıq axşam saat 7-dir, biz 6-7 olaraq çıxıq edirik, əlimizdən gələni elədik, sağ olsun, hamımız kömək eləyir. Allah hamıya kömək olsun. Baxın, hələ ardı arası dayanmır, dayanmadan gəlirlər. İnşallah, əgər sabah da yığılsa, sabah bura yemək bişirib gətirəcəyik bu işləyənlərə, günlərə. Yəni, bazarımız qədər paylamaq istəyirik ki, ən azından belə bir köməyimiz də dəyişsin. Onun da özü də bir köməkdir. İnsanlar burada işləyirlər, az su, çay mı, nəsə bir şey edib gətirib, inşallah görək nə alınırsa gələcək. Əgər sabah burada yenə bu yardım kampaniyası davam edəcək. Onu da yemək pişirib gətirər inşallah. Hal-hazırda çıxırıb uşaqlar məktəbdədirlər. Məktəbdən çıxıblar uşaqlar da. Getmək lazımdır ki, evdə onlar da tək qalıqlar. Hər yardım eləyən Allah razı olsun. Çox sağ olun, dəyərli izləyicilər. Axşam saat 6-7-di biz çıxırıb. Baxın, bir yekə maşın hansısa da rayon bu formada belə yığıb göndəribdir. Qonşular, insanlar hamısı. Biz artıq gedirik.